Bugün məzun olanlar arasında tanınmış aparıcı Lalə Azərtaşın qızı Gülarə də var. Bununla bağlı aparıcı özünün sosial media hesabında paylaşım edib. Aparıcı qeyd edib. Gülarəmlə ilk zəng və son zəng günlərimiz. 11 ilə çox şey dəyişib. Növbəti 11 il üçün də yaxşıca bünövrə qoyulub. Sizinlə birlikdə göydələn tikəcəyik bu bünövrə üstündə. Hər daşı daş üstə qoyunca Azərbaycan adlı məmləkətlə döyünəcək ürəklərimiz. Hər birinizi bağrıma basır, yolunuz açıq olsun deyirəm, əziz balalarım.